Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin yaradılmasının 7-ci il dönümü Binəqədi rayonunda qeyd edilib. Keçirilən tədbirdə xidmətin Binəqədi rayon idarəsinin rəhbəri Rövşən Əliyev bayram münasibəti ilə əməkdaşları təbrik edib. Yeni Azərbaycan Partiyası Binəqədi rayon təşkilatının sədri Ramiz Göyüşov isə ordumuzun günü-gündən gücləndiyini və regionda lider olduğunu diqqətə çatdırıb. Daha sonra çıxış edənlər də bayram münasibəti ilə xidmətin əməkdaşlarını təbrik edərək onlara xidmətdə uğurlar arzulayıblar. Sonda xidmətdə fərqlənənlər diplom və fəxri fərmanla mükafatlandırılıblar.